Daxili İşlər Nazirliyi tərəfindən Mərkəzi Bankın müraciəti əsasında əməliyyat tədbiri həyata keçirilib. Nəticədə qanunsuz valyuta mübadiləsi ilə məşğul olmaqda şübhəli bilinən vətəndaş Nəmət Məmmədov 40 min Amerika Birləşmiş Ştatları dollarını 69900 manata satan zaman polis əməkdaşları tərəfindən tutulub. Qeyd edək ki, saxlanılan şəxs 1 bir Amerika Birləşmiş Ştatları dollarını rəsmi dövlət məzənnəsindən yuxarı, yəni 1 manat 74 qəpiyə satışa çıxarıb. Araşdırma zamanı Nəmət Məmmədovun sahibkarlıq fəaliyyəti ilə qanunsuz məşğul olması məlum olub və ondan qeyri-qanuni valyuta mübadiləsi zamanı istifadə etdiyi maddi sübutlar, küllü miqdarda yerli və xarici valyutalar, həmçinin pul vəsaitinin dövriyyəsinə dair qeyd dəftərcələri və iş üçün əhmiyyət kəsb edən digər maddi sübutlar aşkarlanaraq götürülüb. 10000 yevrod, sən mənə versən, mən sənə xırda versəm 10000-sinə 50 dollar alacam. 40 dolları özüm alıram, Allah'a and olsun. 10 dollar üstünə qoyub sənə verirəm. Aparılmış əməliyyat istintaq tədbirləri ilə onun müvafiq dövlət qurumlarından qazə almadan və xüsusi lisenziya əldə etmədən gizli şəkildə müxtəlif xarici valyuta əskinaçlarının alqı-satqısı fəaliyyəti ilə məşğul olması və bu yolla küllü miqdarda gəlir əldə etməsi sübuta yetirilib. Saxlanılan şəxsin etdiyi hüquqa zidd əməllər barədə qanunla müvafiq tədbirlər görülüb.